hesab edirəm ki, ümumiyyətlə fəlsəfəyə müxaliflik iki bəzən deyə bilərik, bəzən mənfidir, bəzən müsbətdir. Mənfi bundan ibarətdir ki, çünki ümumiyyətlə sual vermə, sual tənbəlliyi belə deyək. Bir amillən fəlsəfəyə müxaliflik, yəni mənfi mənada müxaliflik. Qərəzli mənada. Sual vermə tənbəlliyi. İnsanlarda sual vermə tənbəlliyi var. Ümumiyyətlə, insanlar sual dalıcan deyillər. Sual vermək istəmirlər. O bir məsələ. Ola bilsin, bunu gələn dəfə də biraz açaq. Mən çünki söhbətimi tamamlamaq istəyirəm. Sual vermə tənbəlliyi. Bu bir. İki, həqiqətlə üzləşmə qorxusu. Bu da ikinci amil. Fəlsəfə insana həqiqətlə üzləşdir. Və hər kəs həqiqətlə üzləşmə cəsarətində deyil. Bu çox önəmli məsələdir. Həqiqətlə üzləşmə qorxusu. Və üçüncü məsələ, hazır məhsullara qane olmaq. Bu da çox möhtəşəm məsələ. Yəni, hazır məhsullara qane olmaq. Yəni, fikirləşməyə, haradasa bilinci ilə üst-üstə düşür, fikirləşməyə həvəsələm yoxdur. Yəni, nə deyə cavabı? Deginən bilim qutardı, getdi. Düşünmür ki, bu cavab həqiqətən məqsədə uyğundur, deyil, qərəzlidir, qərəzli deyil, məni aldadır, aldatmır, apa. Baxın, hazır məhsullara qane olmaq. Məhsullardan sözüm, yəni, digər mətbəxtə bişən məhsullara qane olmaq. Bunları da hər kəs özü analiz etməlidir, analiz etməliyik.